Selamünaleyküm, rahmetullah. 7 sentyabr 2022 il, Gürcistan, Tiflisin Qızılhazı kəndi, İmam Həsən Əlisan məscidi. Ərbəyinə gedən zəvraları qonaq ediblər. İnşallah ki, Allah qabul dərdəsən, satırsın. Qədim məsciddə kitabəsi də var. İnşallah ki, Allah qabul eləsin. Allah razı olsun. Hər kəs ki, canıyla, malıyla, elmiyle bu səfərin baş tutmasında iştirakı var. Allah dünya və axirətini abad eləsin. Elhamdülillahi Rabbil alamin. Burada zəvvarlara ehsan verilən yerdir. İnşallah ki, bir gün də bir dərsə gələcək. Biz de inşallah Türkiyə, İran, İraq səfərimizi davam edəcək Allahın izniyle.